Salam, xoş gördük hər birinizi. İstəklər nəzərə alaraq bəzi iqtisadi məsələlərə baxacaq. Vaxt itirmədən başlayaq məsələlərə. Məsələnin şərtində deyil, ölkədə dəmir filizi 600 milyon ton, polad istehsalı 300 milyon tondur. İstehsal edilən poladın 20% metal tullantılarından əldə olunur. Filizin tərkibi 15% metal olarsa, bu ölkə nə qədər dəmir filizi ixal etməlidir? Bunu öz üsulumuzla, öz yolumuzla həll eləyək. Yenə də üdümüdə necə eləyirdik? Üç bucaq üsulundan, burada da üç bucaq üsulundan istifadə edirik. Buraya yazaq dəmir. Burada yazaq polad. Dəmir filizi nə qədərdir? 600 milyon tondur. Polad istehsalı nə qədərdir? 300 milyon tondur. Və şərtdə deyilir, istehsal edilən poladın 20% metal tullantılarından əldə edilir. Deməli, həm tullantıdan əldə edilir, həm də metalın özündən əldə edilir. Həmçinin də filizin tərkibi də 15% metal olarsa, deməli filizin özü də həm metaldan əldə edilir, həm də tullantıdan əldə olunur. Poladın 20% metal tullantılarından əldə olunur. Yəni bunun 20% metal tullantılarından əldə olunursa, neçə faiz metalın özündən əldə olunacaq? 80%. Düzdür. Filizin də tərkibində 15% metal var. Deməli bu 15%-dir. Dəmir filizindən söhbət gedir. 85% isə tullantıdır. İndi biz nə etməliyik? Hər ikisini görək. Hər ikisində metaldan nə qədər alınır? Dəmir üçün başlayırıq. 600 milyon 100%. Bəs neçə milyondur ki? 15%. Düzdür. Neçə milyondur ki? 15%. Deməli biz 600 milyonu buradan 600-ü vururuq 15-ə bölürük 100-ə. Tapırıq ki 6, 90. Deməli 90 milyon ton metaldan alınır. Sonra gəlib polatçın bu işi eləyirik. Polatçın 300 milyon ton 100% metaldan 80% da. Bəs neçə milyon ton 80%? Buradan da x bərabərdir. 300 vururuq 80-ə bölürük 100-ə. Bu deyilir 240 milyon ton. Deməli poladdan da 240 milyon ton alınır. İndi bizə şərtdə deyir. Filizin tərkibində 15% metal olarsa, bu ölkə nə qədər dəmir filizi ixal etməlidir? Deməli biz görürük ki, polad 240 milyon tondur, dəmir 90 milyon tondur. Deməli nə qədər dəmir lazımdır? Fərqi tapaq. 240-dan çıxırıq 90-ı, beləyir 150 milyon ton metal lazımdır. Yəni bu biz 150 milyon ton metalı almaq üçün biz nə qədər dəmir filizi ixal etməliyik? Dəmirin də, filizin də tərkibində 15% metal var. Görürsünüz, burada yazılıb. Deməli biz 150 milyon tonu 15% daxil, 15% götürürük. Bəs görək nə qədər dəmir lazımdır? X milyon, bu da 100%. Bunun üçün sadə tənasib 150-ni 100-ə vurub 15-ə bölürük. 15 ilə gedir 10. Deməli biz 1000 milyon ton dəmir filizi ixal etməliyik. Doğru cavab B bəndə. Keçək növbəti məsələyə. Müəssisənin bir sutkalıq enerji sərfiyyatı 150 ton neftdir. Müəssisə 30 sutkanın 14 sutkasını yanacaq çatışmazlığından torpil işləmişdir. Müəssisənin 30 sutka ərzində sərf etdiyi yanacağın ümumi çəkisi. Gəlin yenə də belə bir şey bulaq. Çalışaq ki, hər şeyin sadə yolu. Deməli, bu 30 sutka işləyir. Bax, bura yazıram. 30 sutka. Düzdür. Bu 30 sutka ərzində 14 sutkanı yanacaq çatışmazlığı ilə əlaqədar torfla işləyib. Buraya yazırıq. 14 sutka nə ilə işləyib? Torfla. Düzdür. Deməli 16 sutkan da nə ilə işləyibdir? Ton neft. Neftlə. Düzdür. Və hər gün nə qədər yanacaq yandırıbdır? 150 ton. Deməli mən 16 günə nə qədər neft yandıraram? 16-nı vururam 150-yə. Bir dəqiqə hardasa bunu qeyd eləmişdim. 16-nı vurmaq lazımdır 150. Hə, burada yazmışam. 2400 ton. Deməli bu 16 günə 2400 ton neft yandırıb. İndi biz nə qədər torf yandırıb demir ki, deməli biz görək, əgər bu 14 gündə neftlə işləsəydi, nə qədər yanacaq yandırardı? 14-ü də vuraq 150-yə. Əgər 14 günə 2100 eləyəcək. Neftlə işləsəydi 2100 ton neft yandırardı. Deməli bu 14 günə neftlə işləsəydi 2100 ton neft yandırardı. İndi bu 2100 ton neftin verdiyi istiliyi tapaq. Biz də bilirik ki, 1 ton neft
10.500 kilokalori enerji verir. Düzdür. Bəs görək 2100 ton neft nə qədər enerji verir? Bunun üçün x bərabərdir 2100 tonu vururuq 10.500-ə. Bu deyiləcək 22 milyon 50 min kilokalori. Nəyə görə bunu aldıq? Görək elə biz tapdıq ki 2100 ton neftin verdiyi enerji 22 milyon 50 min kilokaloridir. İndi bu 22 milyon 50 min kilokalori enerjini nə qədər torf verir? Torf da biz bilirik ki, nə qədərdir? 3000 nə qədər olmalıdır? 3500 olmalıdır. 1 ton, 1 ton torf 3500 kilokalori enerji verir. Görək 22 milyon 50 min kilokalorini almaq üçün nə qədər torf lazımdır? X ton torf lazımdır. Bunun üçün də 22 milyon 50 min kilokalorini bölü 3500-ə eləyir 6300 ton. Yəni mən 14 gün torfla işləsəm 6300 ton yanacaq yandıraram. İndi uşaqlar deyir ki, ümumi çəkisini bir ay ərzində sərf etdiyi yanacağın ümumi çəkisi 6300 ton torf. 2400 ton da nə? Neft. Elədimi 8700 ton. Deməli bu müəssisə bir aya ərzində 8700 ton yanacaq işlədər. Növbəti. Neftin 2 barelə görə qiyməti. Bir saniyə. Neftin 2 barelə görə qiyməti 220 manatdır. Düzdür. Deyir 10500 kiloqram enerji almaq üçün lazım olan neftə nə qədər vəsait tələb olunur? Həlli. İndi biz bilirik ki, 1 ton neft yanarkən, 1 kiloqram neft yanarkən nə qədər enerji ayrılır? 10.500 kiloqram. Bəs görək, 105.000 kiloqram, 105.000 kilokalori enerji almaq üçün bizə neçə ton neft lazımdır? X ton. X bərabərdir. 105.000 bölünsün 10.500. Biz tapdıq ki, 10 ton neftdən 105.000 kilokalori enerji almaq olar. İndi deyir neftin 1 barelə görə qiymətə. 2 barelə görə qiymət nə qədərdir? 2 barelə görə qiyməti 220 manatdırsa, 1 barelə görə qiymət nə qədər olacaq? X, X də bərabərdir. 220-ni böldük 2-yə, bu eləyir 110 manat. Düzdür. İndi biz də bilirik, 1 barel nə qədərdir? 159 litrdir. Deməli, 159 litri, bu litr olacaq. 159 litri 110 manatdırsa, bəs 10 litr nə qədər olacaq? X manat. Bunun üçün də X bərabərdir, 10-u vururuq 110-a, bölürük 159-a. Bu da nə qədər eləyir? 6 tam 10.9 manat. Deməli, 1 litr neft, 10 litr neft olacaq 6 tam 10.9 manat. Doğru cavab C variantı. Təşəkkür edirəm.